Biz en yaxşı işler keçiririk. Ona göre öz torpağımıza qayıtmışıq, öz yurdumuza qayıtmışıq. 30 ildir biz pis günler görmüşük. Düz prezidentimiz sağ olsun, bize her cür şərait eləyib. Ama öz yerimizi verə bilmir. Özüm 2-ci Qarabağ müharibəsi iştirakçıyam. Bu torpaqlarda döyüşmüşəm özüm. Mən özüm çox belə qürur hiss edirəm ki, mən öz doğma yerimi, obama qayıtmışam. Hal-hazırda da burada səs verdik. Allah şəhidlərimizə də rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Cənab Prezidentimiz İlham Əliyevin dəmir yumruğu altında bu torpaqları azad elədi. Mən ona görə də çox-çox fəxr edirəm ki, gəlib bu torpaqlarda səs veririk.